müəllim, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun. Naqib müəllim, cari ilin əsas müzakirə mövzularından biri də pandemiyaya qarşı mübarizədir. Dünyaya nümunə göstərilən koronavirusla mübarizədə Azərbaycan modelini siz necə şərh edərdiniz? İlk növbədə təşəkkür edirəm. Ünvanladığınız sualla bağlı onu deyə bilərəm ki, 2020-ci il demək olar ki, başladığı andan bütün dünya ölkələri koronavirusla mübarizəyə öz fəaliyyətini həsr edibdir və ilk olaraq bilirsiniz ki, Çində bu koronavirus pandemiyasıyla mübarizə başladı. Daha sonra isə bu mübarizə pandemiyaya çevrildi və Azərbaycan hökuməti də ilk gündən başlayaraq bu prosesi yaxından öyrənirdi və mart ayından da etibarən artıq bu problemin həlli ilə bağlı konkret olaraq Nazirlər Kabineti yanında qərargah formalaşdırıldı və Azərbaycan vətəndaşlarının sağlamlığının qorunması üçün planlı şəkildə addımlar atıldı. Bilirsiniz ki, ilk növbədə 65 yaş və ondan yuxarı olan bizim vətəndaşlarımızın, bu yaş qrupuna daxil olan vətəndaşlarımızın sağlamlığının qorunması üçün müəyyən qadağalar tətbiq edildi və Azərbaycan dövləti tərəfindən yardım paketi həyata keçirildi. Həm bizim sahibkarlar, həmçinin xeyriyyətçilərimiz və xüsusilə də Heydər Əliyev Fondunun dəstəyi ilə bizim imkansız ailələrə dəstək göstərildi və həmin dövrdə vətəndaşlarımızın, xüsusilə günahımız çalışan vətəndaşlarımızın və 65 yaşdan yuxarı olan insanlar hansı ki çölə çıxa bilmədilər, onların bütün sosial problemləri aradan qaldırıldı. Və həmin dövrdə bizim könüllülər də bu prosesdə yaxından iştirak etdilər, sosial işlərin təşkilində könüllülərimizin fəaliyyətində xüsusilə vurğulamalıdır. Bütün bunlarla yanaşı iş yerlərinin bağlanılmaması üçün və sahibkarlara dəstək məqsədi ilə dövlət tərəfindən xüsusi tədbirlər planı həyata keçirildi və günahımız çalışan, işləməyən bizim vətəndaşlarımıza da bir dəfəlik 190 manat yardımlar həyata keçirildi. Və gücləndirilmiş karantin rejimi demək olar ki, çox uğurla həyata keçirildi ilkin mərhələdə və elə həmin dövrdə də əksər beynəlxalq təşkilatlar, xüsusilə də İmumiyyə Səhiyyə Təşkilatı tərəfindən Azərbaycan modeli nümunə olaraq göstərildi. Çox təəssüflər olsun ki, yumşaldılma mərhələsinə qədəm qoyduqda bizim insanlarımız bu karantinlə bağlı təlimatlara əməl etmədilər, müəyyən səhlənkarlıqların biz şahidi olduq və elə həmin ərəfədə virusa yolxanların sayında artım müşahidə edildi və bunun nəticəsi olaraq da həm qanunvericilikdə müəyyən dəyişikliklər edildi, cərimələr tətbiq olunmağa başladı, həmçinin də biz təkrarən gücləndirilmiş karantin rejiminə qayıtmalı olduq. Ancaq bu dəfə əvvəlki dövrdən fərqli olaraq xüsusi şəhər və rayonlarda bu gücləndirilmiş karantin rejimi tətbiq edildi. Daha sonradan isə həftə sonları gücləndirilmiş karantin rejiminə tətbiq edilməyə başladı yenə müxtəlif şəhər və rayonlarda və özünüz də müşahidə etdiniz və gördünüz ki, Azərbaycan hökuməti əsasən vətəndaşlarının sağlamlığını ön plana çəkdiyi Azərbaycan iqtisadiyyatı müəyyən ziyanlarla qarşılaşsa da Azərbaycan hökuməti bütün gücünü səfərbər etdi ki, Azərbaycan vətəndaşlarının sağlamlığını qoruyaq. Və bu ərəfədə möhtərəm cənab prezidentimizin birbaşa göstərişi ilə model tipli xəstəxanaların tikintisi ilə bağlı sərəncam verildi və qısa bir müddətlə həm möhtərəm cənab prezidentimiz İlham Əliyev, həmçinin də çox hörmətli birinci vitse prezidentimiz Mehriban xanımın da iştirakı ilə bu model tipli xəstəxanaların açılışının biz şahidi olduq. Bakı şəhərində, Sumqayıt şəhərində, regionlarda, Gəncə şəhərində biz bu modul tipli xəstəxanaların açılışını gördük ki, məsələn, bu modul tipli xəstəxanalar da koronavirusa yoluxmuş xəstələrin asanlıqla və daha professional müalicə olunmasında çox böyük faydalı oldu. Və həmçinin tibbi maskaları istehsal edən və tibbi geyimləri, qoruyucu geyimləri istehsal edən biz müəssisələrin də açılışının şahidi olduq ki, bu da Azərbaycan hökumətinin həyata keçirdiyi çox uğurlu addımlardan biri idi. Və çox sevindirici haldır ki, bir müddət sonra artıq biz görürük ki, virusa yoluxanlarla sağalan xəstələrin sayında artıq biz fərqi müşahidə edirik, artıq sağalanların sayı artır və Azərbaycan həkimləri, həqiqətən də bu fədakar həkimlər bu müddət ərzində gecə-gündüz çalışdılar və bizim xəstələrimizi müalicə etdilər. Ancaq təbii ki, bilirsiniz ki, xəstələrin sayı artdığı üçün Azərbaycan hökuməti, möhtərəm cənab prezidentin göstərişi ilə xaricdə olan həkimləri də bu prosesə cəlb etdilər və biz
ilk günden başlayarak Türkiye'den ve müxtəlif ölkələrdən biz xarici mütəxəssislər də bu prosesə cəlb etdi ki, bu koronavirusla mübarizədə, pandemiyayla mübarizədə bizim həkimlərimizə dəstək olsunlar və biz xarici təcrübəni öyrənək ki, biz asanlıqla bu bəladan canımızı qurtara bilək. Və bununla yanaşı bizim polislərin üzərinə çox böyük yük düşdü. Polislərimiz də bilirsiniz ki, karantin gücləndirilmiş karantin rejimi tətbiq olunan şəhər və rayonlarda xüsusi postlarda xidmət apardılar və onlar da vətəndaşların bu xüsusi təlimat və qaydalara necə əməl etməklərinə nəzarət etdilər və bu dövrdə möhtərəm Cənab prezidentimiz ictimai qınaq məsələsini gündəmə gətirdi və vətəndaşları bu məsələdə aktiv olmağa çağırdı və vətəndaşlarımız da bu çağırışa təbii ki, müsbət qarşıladılar və bizim insanlarımız hər bir yerdə bu pandemiya ilə qarşı, yəni bu qaydaları pozan insanlara qarşı birgə mübarizə apardılar və çox sevindirici haldır ki, ictimai qınaq məsələsi də burada çox müsbət rol oynadı və xüsusilə mən burada bizim media işçilərimizin, jurnalistlərimizin fəaliyyətini vurğulamaq istəyirəm ki, həkimlərimiz, polislərimiz qədər bizim jurnalistlərimiz, kim nümayəndələri də aktiv oldular, fəal oldular, onlar gecə-gündüz çalışdılar. Əgər dövlət tərəfindən dövlət qulluqçularına öz hesablarına əmək haqları saxlanmaq şərti ilə məzuniyyət verildisə və yaxud digər iş yerlərində müəyyən dərəcədə işçilərin sayı, işə çıxan işçilərin sayı azaldısa, onlar daha çox evdən işlədilər, onlayn işlədilərsə, ancaq bizim jurnalistlərimiz, həkimlərimiz və polislərimiz qədər fədakarlıq göstərdilər. Onlar bu dövrdə informasiyanın təmin etmək, vətəndaşlara düzgün informasiyanı çatdırmaq məsələsində də çox aktiv rol oynadılar və ona görə mən buradan kim nümayəndələrinə də təşəkkürümü bildirirəm. Ümumilikdə isə mən belə dəyərləndirərdim ki, Azərbaycan hökuməti ilk gündən bugünə qədər vətəndaşların sağlamlığını ön plana çəkdi və möhtərəm Cənab prezidentimiz pandemiya dövründə bütün sosial layihələrin həyata keçirilməsi üçün nə gəldisə elədi və baxmayaraq ki, bizim gəlirlərimiz azaldı, neftin qiymətində azalmanın biz şahid olduq. Təbii ki, digər sahələrdə biz müəyyən dərəcədə azalmaların şahid olduq və təbii ki, gəlirlərimiz azaldı. Ancaq bütün bunlara baxmayaraq, möhtərəm Cənab prezidentimiz heç bir sosial layihənin dayanmasına imkan vermədi və bütün planlaşdırılmış sosial layihələr və açılışlar həyata keçirildi və möhtərəm Cənab prezidentimiz regionlara səfərlərini təxirə salmadı, regionlarda səfərlərdə oldu və bu günlərində mütəmadi olaraq onlayn görüşlər keçirdir və xüsusilə də mən vurğulamaq istəyirəm, möhtərəm Cənab prezidentimiz İlham Əliyev bütün dünya dövlətlərini birlikdə pandemiya ilə mübarizəyə çağırdı. Həm qoşulmama hərəkatının rəhbəri olaraq, prezidenti olaraq biz ki, Azərbaycan qoşulmama hərəkatına rəhbərlik edir. Bu statusundan istifadə edərək qoşulmama hərəkatına qoşulan ölkələri və Türk Dilli Ölkələrin Şurasının onlayn görüşünü təşkil etdi. Daha sonra isə BMT-yə bir çağırış etdi ki, Birləşmiş Millətlər Təşkilatı da 130 dövlət Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin çağırışını dəstəklədi və BMT-nin xüsusi sessiyasının keçirilməsi təklifi razılıqla qəbul edildi. Bütün bunlar ümumilikdə onu göstərir ki, Azərbaycan hökuməti beynəlxalq əməkdaşlığa üstünlük verir və beynəlxalq konvensiyalara hörmətlə yanaşır və pandemiya olmasına baxmayaraq bütün sosial layihələri həyata keçirdir və daim Azərbaycan vətəndaşlarının sağlamlığını düşünür və biz bütün çətinliklərə baxmayaraq çalışırıq ki, Azərbaycan dövləti hətta bu çətin dövrdə inkişaf eləsin, Azərbaycan hökuməti inkişaf eləsin və bütün dövlət qulluqçularının maaşı verildi, təhsil işçilərinin hər birinin maaşı ödənildi və bizim məktəbdə oxuyan və universitetdə oxuyan şagirdlərimizin və tələbələrimizin dərsdən geri qalmamaları üçün onlayn, distant dərslər təşkil edildi və universitetlərin üzərinə də burada çox böyük yük düşdü və maksimum bir çalışdıq ki, həm şagirdlərimiz, həmçinin bizim tələbələrimiz təhsildən geri qalmasınlar. Həmçinin bilirsiniz ki, xüsusi möhtərəm Cənab prezidentimiz həm Microsoft, həmçinin digər IT şirkətlərinin rəhbərləri ilə görüşlər keçirdi və Azərbaycanda virtual dövlət layihəsinin uğurla həyata keçirilməsi üçün, e-dövlət layihəsinin uğurla həyata keçirilməsi üçün təxirə salınmaz tədbirlərin həyata keçirilməsi üçün göstərişlər verdi və həmçinin bizim orta məktəblərdə və universitetlərdə əgər bu pandemiya davam edərsə, növbəti tədris ilində
daha keyfiyyətli distant təhsilin təşkil edilməsi için adımlar atıldı və bugünlərdə o proses davam etdirilir. Ümumilikdə mən belə dəyərləndirərəm ki, 2020-ci ildə biz daha çox pandemiya ilə mübarizəyə həsr olundu, ancaq buna baxmayaraq bizim heç bir sosial layihələrimiz təxirə düşmədi və biz növbəti əgər pandemiyanın növbəti alovlanma mərhələsi olarsa, ikinci və ya üçüncü mərhələsi olarsa, Azərbaycan dövləti bu prosesə daha da hazırdır. Həm xəstəxanalarımız, həmçinin digər məsələlərdə biz hazır vəziyyətdəyik və inanıram ki, Azərbaycan hökuməti və səhiyyə sistemi növbəti mərhələrdə də pandemiya ilə mübarizəyə tam hazırdır və biz uzaq bu mübarizədən çıxa biləcəyik. Təşəkkürlər Nadir müəllim. Naqib müəllim, bildiyimiz kimi koronavirusla mübarizə dönəmi davam edir. Həmçinin bu dönəm çox gərgin, kritik olmaqla yadda qalır. Belə bir zamanda işğalçı ölkə dəfələrlə bildiyimiz kimi iyulun 12-sindən başlayaraq həm hərbi meydanda, həm informasiya meydanında müxtəlif təxribatlar törətdilər. Necə düşünürsünüz, onların bu cür təxribatları nədən qaynaqlanır? Bildiyiniz kimi Ermənistan dövləti ümumiyyətlə ermənilər bir terror üzərində qurulmuş bir dövlətdir. Biz 19-cu əsrin sonunu nəzərdən keçirsək görərik ki, məhz erməni terror təşkilatlarının fəaliyyəti və daha sonra onlar öz dövlətlərini havadarlarının dəstəyi ilə qura bildilər və bu günlərində onlar terror üzərində öz fəaliyyətlərini qurublar və bu günlərində bizim elə Xocalı fəaliyyətini yada salsaq bəs edər ki, biz ermənilərin iç yüzünü aşkarlaya bilək. Bilirsiniz ki, dünya dövlətləri bu pandemiya ərəfəsində sülh çağırışı etdilər. BMT-nin də belə bir çağırışı oldu, BMT-nin baş katibinin və əksər müharibə ocaqlarında biz sakitçiliyin şahidi oluruq. Görürsünüz ki, əgər 2019-cu ildə gərgin bir müharibə şəraitində keçən il idisə, 2020-ci ildə pandemiya baş verdikdən sonra biz müəyyən dərəcədə bu müharibə ocaqlarında sakitçiliyin şahidi olanıq. Ermənilər bunu özlərinə bir fürsət bilərək, təbii ki, havadarlarının da dəstəyi ilə, havadarlarının da fitnəsi ilə Qarabağ torpaqlarında deyil, işğal altında olan torpaqlarda deyil, məhz Azərbaycan-Ermənistan sərhədində belə bir təxribat ələ aldılar. Və həməşəki kimi də onlar dinç əhalini atəş altında saxlamağa, dinç əhalini qorxu altında saxlamağa və xüsusilə də orada yaşayan kəndçilərin, kənd əhalisinin öz məhsullarını yığmağa maneçilik törətmək istədilər. Və bütün bunların fonunda onlar, bilirsiniz ki, Tovuz ərazisi bizim üçün çox strateji bir ərazidir. Orada Azərbaycanın digər ölkələrə, Gürcüstan və Türkiyəyə əsas magistral çıxış yolu oradan keçir, bizim dəmir yollarımız oradan keçir, bizim əsas enerji layihələrimiz məsələn həmin ərazidən keçir. Məhz orada bu təxribat törədərək müəyyən dərəcədə Azərbaycanı çətin vəziyyətə salmaq istədilər və yeni torpaqlar işğal etmək niyyətində olduqlarını büruzə etdilər. Ancaq bilirsiniz ki, Azərbaycanın nizami və güclü bir ordusu var. Bu neçə il ərzində Azərbaycan dövləti, Azərbaycan hökuməti, Ali Baş Komandanımız ordumuzun güclənməsi üçün bütün tədbirləri həyata keçirdirdi və bizim ordumuz erməni təxribatının qarşısını ala bildi və ermənilərə çox yaxşı bir dərs verdi, onlara elə bir dərs verdi ki, onlar öz səhvlərini başa düşdülər və geri çəkildilər və bizim çox təəssüflər olsun ki, şəhidlərimiz oldu, Allah şəhidlərimizə rəhmət etsin və dinç vətəndaşımız da rəhmətə getdi və çoxlu yaralılarımız var, Allah yaralılarımıza da şəfa versin, ancaq bütün bunlara baxmayaraq Azərbaycan ordusu bizim şəhidlərimizin qisasını ala bildi və erməniləri yerinə otuzdurdu və çox böyük itki verdi erməni tərəfi. Ancaq ümumilikdə bilirsiniz ki, biz müharibə şəraitində yaşayırıq və Azərbaycan ordusu hər an müharibə etməyə hazırdır. Əgər ermənilər bu itkidən də, bu baş verən proseslərdən də dərs çıxartmasalar, istənilənən Azərbaycanın hüququdur ki, bütün konvensiyalara söykənərək, bütün beynəlxalq sənədlərə söykənərək bizim hüququmuzdur ki, biz öz torpaqlarımızı işğaldan azad edək. Və həmçinin bu, məsələ bu təxribat baş verən ərəfədə bilirsiniz ki, Amerika Birləşmiş Ştatlarının senatında 296 sayılı düzəliş qəbul edildi və məsələ o düzəlişdə də Azərbaycan torpaqlarının işğal olunması ilk dəfə olaraq Amerika Birləşmiş Ştatlarının senatı tərəfindən təsdiqləndi və qəti formada orada da qeyd olunur ki, 180 gün ərzində məhz hesabat hazırlanmalı və hesabat Amerika Birləşmiş Ştatlarının adiyyatı lazımı komitələrinə təqdim edilməlidir. Orada məhz 1991-ci ildən bu günümüzə qədər qanunsuz işğal olunmuş ərazilər və ərazilərdən köçürülmüş şəxslər və
öldürülmüş vətəndaşlar, yəni şəhid olmuş vətəndaşlarla bağlı hesabat mütləq ABŞ senatına təqdim edilməli və bu ilk dəfə olaraq Azərbaycanı çoxlu sayda dövlətlər dəstəklədi. Biz çoxlu sayda xarici dövlətlərin parlamentlərindən dəstək mesajları və bəyanatları eşitdik və bu isə onu göstərir ki, Azərbaycan dövlətinin diplomatiyası uğur qazandı və Azərbaycan hökumətinin bu neçə illərdə fəaliyyəti öz nəticəsini verdi. Yenə bütün bunlara baxmayaraq bilirsiniz ki, döyüş, yəni bizim sərhəddə baş verən təxribatlara daha sonra ermənilər xarici dövlətlərdə yenə də təxribatlar fonunda istədilər ki, bizim insanları təxribata çəksinlər, bizim vətəndaşları döymək istədilər, təkləmək istədilər, müəyyən orada xoşagəlməz hadisələr baş verdi. Ancaq bizim diasporamız, mən buradan xüsusilə onlara təşəkkür edirəm ki, bizim xaricdə yaşayan vətəndaşlarımız bütün demək olar ki, ölkələrdə yerləşən Azərbaycan səfirliklərini qorudular və çox dinç aksiyalar keçirdilər. Erməni işğalını, erməni terrorunu dondurmaq və dayandırmaq üçün çağırışlar etdilər və bu bir daha Azərbaycan diasporasında yaxşı işlədiyini və artıq Azərbaycan diasporasının güclü olduğunu da nümayiş etdirdi. Ümumilikdə isə ermənilər həmişə təxribat törətməkdə maraqlı olublar. Onlar işğalçı bir dövlətdilər. Onlar Azərbaycanın həm tarixi torpaqlarını, həm də Dağlıq Qarabağ və 7 rayonunu işğal ediblər və BMT-nin bununla bağlı 4 qətnaməsi var və Azərbaycan həqiqətlərini artıq dünya qəbul edir. Azərbaycanın ərazi bütövlüyünü artıq dünya dövlətləri qəbul edir və mən buradan açıq və net olaraq onu deyə bilərəm ki, ermənilər çox gözəl anlayırlar və başa düşürlər ki, onların yəni Ermənistanın gələcəyi Azərbaycan torpaqlarının geri qaytarılması və Azərbaycan sərhədlərinin bərpasından asılıdır. Və ona görə də bu gerçəkliyi anlayırlar, sadəcə qəbul etmək istəmirlər, ona görə də bu təxribatları əl atırlar və artıq onların havadarları da başa düşürlər ki, ancaq və ancaq Azərbaycanı dəstəkləmək lazımdır, Azərbaycanın yanında olmaq lazımdır, çünki Azərbaycanın haqqıdır ki, bu torpaqları geri qaytarsın və 1 milyon məcburi köçün və qaçqının öz torpaqlara qayıtmağa haqqı var və bu haqqı heç kim bizim əlimizdən ala bilməz. Bizim tək çıxış yolumuz Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin ətrafına sıx birləşmək, Ali Başkomandanımızın əmrini gözləməkdir. Xüsusilə də bu ərəfədə Cənab Prezidentimizin çağırışından sonra 50 mindən çox bizim gəncimizin, vətəndaşımızın ordu sıralarına yazılmaq üçün müraciət etməsi bir daha erməniləri təşvişə saldı və ermənilər anladılar ki, Azərbaycanın nizami ordusu qədər bütün vətəndaşları döyüşməyə və tarixi torpaqlarımızı, əzəli torpaqlarımızı, Qarabağ torpaqlarını azad etməyə hazır. Naqib müəllim, bildiyimiz kimi dünya hələ də işğalçı Ermənistanın bu təxribatlarına, törətdiyi vəhşiliklərə bir növ susur, seyirci mövqeydən çıxış eləyir. Necə düşünürsünüz, dünya dövlətləri üçün ədalət meyarını tətbiq etmək bu qədərmi çətindir? Çox təəssüflər olsun ki, biz həmişə kirli standartların qurbanı olmuşuq. Bugünə qədər biz dünyaya car çəkirdik ki, ermənilər Xocalı faciəsini törədib. Ermənilər Azərbaycan, dinc Azərbaycan vətəndaşlarını qətlə yetiribdi. Azərbaycan torpaqlarını işğal edibdi. Ancaq çox təəssüf olsun ki, buna inananlar çox az olurdu və yaxud da inanıb da daha sonra başqa bir biz əməli görürdük. Yəni, real əməl yox idi. Və BMT-nin 4 qətnaməsi var, Avropa Parlamentinin qətnamələri var, sənədləri var. Və bir çox beynəlxalq təşkilatlar var ki, onların da Azərbaycan ərazi bütövlüyünü tanıyan sənədləri imzalayıblar. Ancaq bütün bunlara baxmayaraq, konkret olaraq ermənilərə təzyiq edən erməniləri bu torpaqlardan geri çəkilmək üçün konkret bir mexanizm ortaya qoyan bir biz addımın bugünə kimi şahidi olmamışdır. Bilirsiniz ki, Minsk qrupunun birbaşa vəzifəsi bu münaqişəni həll etmək və Azərbaycan torpaqlarının təbii ki, işğalının azad olunmasını təşkil etməkdir. Ancaq Minsk qrupunun əsasən biz fəaliyyətini dəyərləndirsək, onu deyə bilərik ki, onlar ancaq əraziyə səfərlər edirlər, müəyyən bəyanatlarla çıxış edirlər, hər hansı bir qarşı durma baş verdikdə, atışma və ya istənilən bir insident baş verdikdə isə tərəfləri sülhə çağırırlar. Bu isə təbii ki, bizi qane etmir, bizim artıq səbrimiz dükənlikdir, biz konkret olaraq real addımlar gözləyirik və sonuncu təxribat zamanı görürsünüz ki, əksər dünya dövlətləri Azərbaycanı dəstəklədi və xüsusilə də ilk olaraq Türk hökumətinin və Türk dövlətinin Azərbaycanın dəstək mesajları müəyyən dərəcədə erməniləri ayıltdı və ermənilər anladılar ki, Türkiyə dövləti Azərbaycanın yanındadır. Daha sonra biz Ukraynanın, Pakistanın və bir çox dövlətlərin addımları və çağırışlarından sonra ermənilərin
Ermənilər isə demək olar ki, faktiki olaraq, rəsmi olaraq dəstəkləyən biz hər hansı bir bəyanatın şahidi olmadıq və yaxud olsa da çox qeyri-ciddi dəstəklər oldu və ümumilikdə isə dünya dövlətləri artıq Azərbaycanın yanındadır. Çünki bilirsiniz ki, son dövrlərdə möhtərəm Cənab Prezidentimizin göstərişi ilə biz daha çox hücum diplomatiyasını həyata keçirdirdik və möhtərəm Cənab Prezidentimiz dəfələrlə beynəlxalq təşkilatlarda ermənilərin iç üzünü açıb ortaya qoyan çıxışlar və faktlar səsləndirmişdi və ermənilərin faşizmindən bəhrələndiyini ortaya qoymuşdu, sübut etmişdi və Ermənistan hökuməti xalqına verdiyi sözü tuta bilmədiyi üçün və nüfuzların aşağı düşdüyünü etiraf etdikdən sonra və həmçinin bu pandemiyə mübarizə zamanı o sosial çağırışları qarşılaya bilmədikləri üçün, müxalifətin təzyiqlərinə dözə bilmədikləri üçün bu təxribata əl atdılar. Və bu dəfə onlar istəyirdilər ki, yenidən Azərbaycanı çətin vəziyyətə salsınlar. İlk hücum onlar elədi, ilk təxribatı onlar törətdilər və daha sonra beynəlxalq təşkilatlara müraciət edərək sanki atəşkəs Azərbaycan pozub kimi qələmə vermək istədilər. Ancaq bilirsiniz ki, Azərbaycan hökuməti və möhtərəm Cənab Prezidentimiz açıq-aşkar dedi ki, bu təxribatı törədən erməni tərəfidir və dinç bu proses yumşaldıqdan sonra, yəni sakitləşdikdən sonra biz bütün beynəlxalq təşkilatların mütəxəssislərini, həmçinin diplomatları, bütün xarici ölkələrin səfirlikləri və konsulluqlarını bu əraziyə aparacağıq və göstərəcəyik. Heç buna da ehtiyac qalmadı, çünki artıq xarici dövlətlərdən dəstək mesajları gəldi və ermənilər bu dəfə məyus oldular və ermənilər 2016-cı ildə aprel döyüşlərində yaşadıqları məğlubiyyəti ikinci dəfə yaşadılar və mən düşünürəm ki, üçüncü dəfə ki, bu proses onların tamamilə məhvinə gətirib çıxarda bilər. Ona görə də ermənilər anlamalıdırlar ki, artıq beynəlxalq təşkilatlar da Azərbaycanın yanındadırlar. Artıq əksər beynəlxalq təşkilatlar Azərbaycan həqiqətlərini dərk edirlər. Ancaq çox təəssüf olsun, bu təxribat var zamanı biz yenidən xırda bir insident olanda Azərbaycana qarşı ayaqlanan o beynəlxalq təşkilatların çağırışlarını ermənilərə qarşı yenə də biz eşidə bilmədik. Bu da o yenidən ikili standartların olduğunu deməyə əsas verir. Ancaq ümumilikdə isə Amerika Birləşmiş Ştatlarının Senatının 296 sayılı düzəlişinin bu ərəfədə baş tutması, bu bütün o təşkilatlara, ermənilərin havadarı olduğu təşkilatlara, erməniləri dəstəkləyən təşkilatlara bir növ bir şillə kimi oldu, şillə rolunu oynadı və inanıram ki, bu zərbədən sonra ermənilər və onların havadarları ayılacaqlar və Azərbaycanı dəstəkləmək və Azərbaycanın yanında olmağı məcbur olduqlarını onlar anlayacaqlar və Azərbaycan torpaqlarını qısa bir müddətdə işğaldan azad edəcəklər və biz də məcburu köçkünlərimiz və qaçqınlarımızın öz torpaqlarına getməsi üçün nə lazımsa onu edəcəyik və həmin ərazilərdə biz təbii ki, bərpa işlərinə başlayacağıq. Və burada xüsusilə də bilirsiniz ki, bizim çoxlu sayda dinc əhalinin evlərinə və infrastruktur binalarına zərbələr, yəni ziyanlar dəydi. Bilirsiniz ki, ermənilər iri şaxlı planyot və ağır artilleriyadan atəşlər açırdılar və möhtərəm Cənab Prezidentimiz də qısa bir müddətdə bir sərəncam imzaladı və bütün dəymiş ziyan artıq hesablanır. Necə ki, biz Dojuk Mərcanlıda və ya sərhəd bölgəsində olan bizim vətəndaşlarımız ziyan görmüşdülər. Həmin yerlər bərpa olundu. Tərtərdə bizim ziyan görmüş evlər qısa bir müddətdə bərpa olundu və vətəndaşlarımız evlərinə köçdü. Və məhz Toz ərazisində, yəni oradakı bizim vətəndaşlarımızın da evləri qısa bir müddətdə bərpa olunacaqdır və bizim vətəndaşlarımız həmin evlərə köçə biləcəklər və qısa bir müddətdə mən düşünürəm ki, torpaqlarımız da işğaldan azad olunar və biz hər birimiz könüllü olaraq inşaat dəstələri formalaşdıraraq həmin ərazidə gedərək öz soydaşlarımızın evlərinin, binalarının, məktəblərin, xəstəxananın tikilməsi üçün yaxından iştirak edərik dövlətimizin və hökumətimizin yanında olaraq. Naqib müəllim, sonda bu məqama toxunmaq istəyirəm ki, son dövrlər baş verən hadisələrdə təəssüflər olsun ki, işğalçı Ermənistanla yanaşı daxili bədxahlarımız da qərəzli mövqeydən çıxış edirlər. Azərbaycanı qarşı qeyri-obyektiv, ədalətsizlik, ədalətsiz mövqe nümayiş etdirirlər. Bu cür insanlara, bu cür şəxslərə hansı ad vermək olar? Dəfələrlə öz çıxışlarımızda vurğuluyurduq ki, biz yalnız Ermənistanla mübarizə aparmırıq. Və 2020-ci ildə də Ermənistanla mübarizə apardıq, təbii ki, pandemiyaya mübarizə apardıq. Həmçinin də sapıb bizdən olan baltalar var ki, onlar özlərini mühacir adlandırırlar və xaricdən oturub müəyyən mesajlar verirlər, müəyyən dərslər keçməyə çalışırlar. Həmin şəxslər birbaşa olaraq elə ermənilər, ermənilərin havadarları tərəfindən idarə olunurlar.
Eləməhz bu pandemiya dönəmində də biz bunların şahidi olurduq. Neftin qiyməti ucuzlaşanda buna sevinənlərin biz kimlər olduğunu çox gözəl gördük və xalq da bunu gördü. Məhz elə bu toz hadisələri zamanı da çox təəssüflər olsun ki, Azərbaycan hökumətinin, xalqının, dövlətinin yanında yox da ermənilərin tərəfində olduqlarını, onlar özləri öz çıxışlarında bəyan etdilər. Və onların iç ucu açıldı və onlar özləri də bilmədən bu müddət ərzində kimə xidmət etdiklərini açıq-aşkar ortaya qoydular. Açıq deyim, mən heyslənirəm. Həmişə xainlər olubdur, həmişə satqınlar olubdur, həmişə dövlətinə, millətinə qarşı vuruşan insanlar olubdur. Həmişə çox təəssür olsun ki, varı, dövləti, pulu daha üstün tutan insanlar olubdur. Və bu günlərim də var və bu günlərim Azərbaycan xalqı bunları çox yaxşı tanıyır və Azərbaycan xalqı və xüsusilə gənclərini çox gözəl anlayırlar ki, biz çox strateji bir bölgədə və regionda yerləşirik və bütün dünya gücləri böyük dövlətlər bu ərazini əllərində saxlamaq istəyir. Ancaq Azərbaycan dövləti, möhtərəm Cənab Prezidentimizin müstəqil siyasət yeridir və biz bütün qonşu ölkələrimizlə xoş münasibətlərin tərəfdarıyıq. Biz bütün beynəlxalq layihələrdə iştirak edirik və Azərbaycanın iradəsi və istəyi olmadan bu regionda heç bir beynəlxalq layihə baş tutmur və Azərbaycan baxmayaraq ki, okeanlara çıxışı yoxdur. O, Avropanın və dünyanın əksər ölkələrinin enerji təhlükəsizliyində yaxından iştirak edir. Bütün bunlarla yanaşı, Azərbaycan bir tranzit artıq ölkəyə çevrilibdir və bütün bunlar nəyin nəticəsində mümkün olubdur? Azərbaycanın müstəqil siyasət yeritməsinin nəticəsində, həyata keçibdir. Və bunu istəməyən dövlətlər və güclər var və sapı özümüzdən olan baltaları da bizim əleyhimizə qışqırdan bir güclər var. Azərbaycanın güclənməsini istəməyən güclər var, qüvvələr var. Və çox təəssüf olsun ki, həmin qüvvələrin artıq kim olduğunu biz bilirdik, indi daha da yaxşı bildik və həmin insanlar hər kəs tanıdı. Necə ki, Azərbaycan torpaqlarının, Qarabağ torpaqlarının 91-ci ildən sonra 92-93-cü ildə işğalında həmin güclərin, həmin qüvvələrin birbaşa olaraq iştirakı olmuşdu. Onlar öz aralarında vuruşdular, hakimiyyət uğrunda mübarizə apardılar. Bunun nəticəsində biz öz torpaqlarımızı itirdik. Ancaq bu günlərim Azərbaycan dövləti həmin dövlət deyil. Azərbaycan dövləti çox güclüdür, Azərbaycan hökuməti çox güclüdür və Azərbaycan xalqı da bunu çox gözəl anlayır və Ali Baş Komandamızın, möhtərəm Cənab Prezidentimizin ətrafında biz sıx birləşmişik və çox əminliklə deyə bilərəm ki, necə ki, möhtərəm Cənab Prezidentimiz öz çıxışında vurğuladı ki, biz nəyi, nə vaxt edəcəyimizi çox yaxşı bilirik. Sadəcə olaraq biz səbirlə gözləməliyik. Görürsünüz ki, beynəlxalq proseslər bizim xeyrimizə dəyişir. Və biz biraz da səbir etsək, özünüz görəcəksiniz ki, qısa bir müddətdə ermənilər özləri məcbur qalıb bu torpaqları bizə qaytaracaqlar və biz qətiyyən təxribata uymamalıyıq və xaricdə olan vətəndaşlarımıza da mən buradan səslənirəm ki, ermənilərin istəyi odur ki, biz haqlı olduğumuz anda haqsız vəziyyətə düşək, onlar öz məğlubiyyətlərini nəyinsə kompensasiya etmək istəyirlər, müəyyən təxribatlar törətmək istəyirlər və görürsünüz ki, bizim xaricdə olan hətta qadınlarımıza belə əl qaldırırlar, necə ki, Sumqayıt hadisələrini törətdilər, bizi günahkar göstərməyə çalışdılar. Eyni prosesləri onlar təkrar etmək istəyirlər. Çünki onlar, yenə deyirəm, terror üzərində qurulmuş bir dövlətdir. Ona görə biz səbirli olmalıyıq, dövlətin və hökumətimizin təlimatlarını gözləməliyik və unutmamalıyıq ki, qələbə uzaqda deyil. Ən qısa bir zamanda biz torpaq işğal altında olan torpaqlarımızı mütləq azad edəcəyik və bütün məcburi köçkünlərimiz və qaçqınlarımız öz torpaqlarına geri dönəcəkdir və ermənilər də öz cəzalarını alacaqdır. Nə qədər gec deyil, ermənilər geri dönməlidirlər və Azərbaycanla danışıq masalarına oturaraq sülh yolu ilə bu torpaqlarımızı geri qaytarmalıdırlar. Və xaricdə olan bizim bədxah satqınlara da mesajım odur ki, nə qədər gec deyil, etiraf edin, Azərbaycan hökuməti və Cənab Prezidentimiz humanist bir insandır və hər an inanıram ki, sizi bağışlaya bilər, siz gəlib yenidən Azərbaycan vətəndaşı olaraq Azərbaycan torpaqlarında yaşaya bilərsiniz. Ancaq gəlin satqınçılıqdan və Azərbaycan əleyhinə işləməkdən əl çəkin. Lazımsa biz sizi bağışlaya bilərik. Ancaq əl çəkin bu satqınçılıqdan, xarici qüvvələrə və düşmənlərə işləməyin. Çünki siz bioloji olaraq unutmayın ki, yəni Azərbaycanlı qanı daşıyırsınız. Yəni özünüz elə qeyd edirsiniz. Ən azından ruhunuzu satmayın və Azərbaycanlı olun və unutmayın ki, sizin də qohumlarınız, yaxınlarınız şəhid olubdur torpaq uğrunda. Sizin də ən azından qanı tökülən vətəndaşlarınız var ki, o qana ən azından hörmət edib gəlin Azərbaycan tərəfində olun. Çox sağ olun, Naqib müəllim. Təşəkkür edirik. Çox sağ olun, uğurlar arzulayıram. Çox sağ olun.